Dünyanın en hündür prezidenti kimdi? MDB'de en hündür boylu dövlət başçısı odu. Ona uzun adam deyəndə xoşuna gəlir. Putinlə Zelenski eyni boydadır. Videolarımızı bəyənməyi, kanalımıza abunə olmağı və bildirişləri açmağı unutmayın. Onlar təkcə kürsülərinin deyil, həm də boylarının hündürlüyünə görə həmişə fərqlənirlər. Söhbət dünyanın ən boylu buxunlu prezidentlərindən gedir. Araşdırmalara görə hazırda ən uca boy dövlət başçısı Serbiya prezidenti Aleksandr Vučićdir. O 1 metr 99 santimetr boya malikdir. İkinci yerdə Niderlandın başnaziri Mark Rutte qərarlaşır. Onun boyu 1 metr 93 santimetrdir. İlk üçlüyü isə iki prezident tamamlayır. Rumıniya prezidenti Klaus Johannis'in və Litva prezidenti Gitanus Nosidanın boyu isə 192 santimetrdir. İlk dördlükdə İspanyanın başnaziri Pedro Sanchez qərarlaşıb və onun boyunun 190 santimetr olduğu vurgulanır. Beşinci pilləni Bəşər Əsəd tutur və 189 santimetrlə yan yörəsindəkilərə yuxarıdan aşağı baxır. Altıncı sırada Azərbaycan prezidenti İlham Əliyevlə Kanadanın başnaziri Justin Trudeau qərarlaşıb. MDB-də ən hündür boylu prezident olan İlham Əliyev 1 metr 88 santimetr boya malikdir. İlk yeddilikdə 3 prezident lövbər salıb. Söhbət Sloveniya prezidenti Borut Pahordan, Çexiya rəhbəri Miloš Zeman və Bulqaristanın dövlət başçısı Rumen Radevdən gedir. Onların hər üçünün boyu 187 santimetrdir. 1.85 santimetrlik hündürlükdə dünyanın 8-cisi qardaş Türkiyənin dövlət başçısı Rəcəb Təyyib Ərdoğandır. Ərdoğana ölkəsində uzun adam ləqəbi də verilib və onun özü də belə çağırılmağından xoşlanır. Hətta qardaş ölkədə prezidentin şərəfinə uzun adam Ərdoğan adlı mahnı da qoşulub. Recep Tayyip Erdoğan, ak gönüllü bir uzun adam. Hazırda müharibə aparan Putinlə Zelenskinin boyları da eynidir. 1 metr 70 santimetr.